Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Azərbaycan ilk mərhələdə 100 milyard qazanacaq. Ekspert Vüqar Bayramov belə deyib. Azərbaycan artıq qazını birbaşa Avropa bazarına çıxara biləcək. Bu sözləri Cənub qaz dəhlizinin işə düşməsi ilə bağlı danışarkən iqtisadçı alim Vüqar Bayramov deyib. Cənub qaz dəhlizi Azərbaycan mavi qazının Avropa bazarına birbaşa çıxarılmasını təmin edəcək. Uzunluğu 870 km olacaq. Trans-Adriatik qaz kəməri Şah dəniz yatağının ikinci fazasının mavi qazını Türkiyə, Yunanıstan, Albaniya ərazisi ilə İtaliyaya çatdıracaq. Xüsusi təyinatlılar Azərbaycanlı ailəni Almaniyadan qovdular. Daha ətraflı növbəti sujetimizdə. Mayın 28-nə keçən gecə Almaniyanın Deggendorf şəhərindəki miqrantlar üçün Bavariya Transit Mərkəzində Alman polisi xüsusi əməliyyat keçirib. 4 nəfərdən ibarət Azərbaycanlı ailəni və Sierra Leone-dən olan 6 nəfəri ölkədən qovub. Bu barədə Bavariyada dərc edilən Merkur nəşri məlumat yayıb. Miqrantlara qarşı əməliyyata aşağı və şimal Bavariya torpaqlarının polis idarələrinin əməkdaşları, həmçinin polis xüsusi təyinatları cəlb ediblər. Azərbaycanla əməkdaşlığımızı daha da genişləndirmək istəyirik. Tereza May belə deyib. Azərbaycana səfər etmək hər zaman böyük məmnunluq doğurur. Mən Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı xalqınızı təbrik edirəm. Bunu bugün Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının başnazirinin Azərbaycan üzrə ticarət elçisi Baronessa Emma Nicholson Cənub qaz dəhlizinin rəsmi açılış mərasimində bildirib. Baronessa Emma Nicholson deyib ki, Azərbaycan 100 il əvvəl qadınlara səs vermə hüququ verib. Mən bununla bağlı sabah keçiriləcək tədbirdə də iştirak edəcəm. Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının başnazirinin Azərbaycan üzrə ticarət elçisi qeyd edib ki, Cənub qaz dəhlizi Avropanın enerji təhlükəsizliyi ilə bağlı atılmış mühüm addımdır. BP və SOCAR növbəti saziş imzalayıb. Bu əməkdaşlıq ölkəmizə daha böyük fayda gətirə bilər. Bu baxımdan Böyük Britaniya ticarət əlaqələrinə xüsusi diqqət yetirir, deyə o bildirib. Ölkəmizdə haqsızlıq boşalıb gedir. Fəxri ad ala bilməyən müğənni üsyan etdi. Prezidentin bir qrup mədəniyyət və incəsənət adamlarına fəxri adların verilməsi ilə bağlı sərəncamından kənarda qalan müğənni Nadir Qafarzadə üsyan edib. O, sosial şəbəkədə paylaşdığı video müraciətində ölkədə haqsızlığın baş alıb getdiyini bildirib. Müğənni deyib ki, hər zaman prezident seçkiləri, ulu öndərin doğum günü, hərbi hissələr və müxtəlif dövlət tədbirlərində təmənnasız oxuyub, amma bunu nəzərə alan olmayıb. Yenə də halal xoşlar olsun. Gördüm ki, ölkəmizdə haqsızlıq baş alıb gedir. İndi mən bilmirəm ki, məni burdan hara aparacaqlar. Bu da gözlənləndir, deyə bildirib. Baytarlıq xidmətinin rəisi vuruldu. Yeni nazir İnam Kərimov sərəncam imzalayıb. Kənd Təsərrüfatı Naziri İnam Kərimov gözlənildiyi kimi Dövlət Baytarlıq Nəzarəti Xidmətinin rəisini işdən azad edib. Bununla bağlı Kənd Təsərrüfatı Naziri İnam Kərimov sərəncam imzalayıb. Sərəncama əsasən Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Baytarlıq Nəzarəti Xidmətinin rəisi Azər Süleymanov doğru vəzifədən azad edilib. Hələlik onun yerinə təyinat yoxdur. Yada salaq ki, İnam Kərimov nazir təyin olunandan az sonra baytarlıq xidmətini yoxlatdırmış, nəticədə xidmətin fəaliyyətində çox ciddi korrupsiya faktları üzə çıxmışdı. Bu səbəbdən Azər Süleymanovun vəzifəsindən azad olunacağı gözlənilirdi. Bugünə olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.